Azərbaycan ve Ermənistan nümayəndələri Laçın şəhərinin Tex Görünzur ərazisində görüşüblər. Unikal xəbər verir ki, bu barədə Ermənistan Milli Təhlükəsizlik Nazirliyi açıqlayıb. Məlumata görə, görülən işlər nəticəsində vəziyyət xeyli yaxşılaşıb. Tərəflər bu istiqamətdə sərhədləri dəqiqləşdiriblər. Ermənistan-Azərbaycan dövlət sərhədinin Laçın dəhlizi ərazisində yerləşən hissəsində sərhəd naryadının yerləşdirilməsi zamanı Azərbaycan tərəfi 100-300 metr irəliləyib. Qeyd edək ki, sərhədlərin delimitasiyası və demarkasiyası zamanı sözgedən ərazilərin Azərbaycana məxsus olduğu məlum olub.